Nazir Astana prosesinin növbəti mərhələsində iştirak etmək məqsədi ilə nümayəndə heyətlərinin bugün gəlməyə başlayacağını vurğulayıb. Qeyd edək ki, Suriyadakı vəziyyətin nizamlanması üzrə növbəti beynəlxalq görüş Astanada İsfəndin 24-25-də keçiriləcək. İştirakını təsdiqləyən ölkələrdən savayı BMT, Amerika və Ürdünə də dəvət göndərilib. İsfəndin 24-də ilkin məsləhətləşmələrin, 25-də isə görüş iştirakçılarının plenar iclaslarının olacağı planlaşdırılır.